Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərim. Bugün sizə Zabrat qəsəbəsində avtobus yoluna cəmi 100 metr məsafədə yerləşən bu gözəl həyət evini təqdim etmək istəyirəm. Videodan da gördüyünüz kimi evin küçəsi asfalt küçədir. Ev 2 sotun içindədir, yerdən 13 daş kürsü də tikilib. Evin altı qarajdan ibarətdir və əlavə köməkçi otaqları var. Yeni təmirdən çıxmış evdir. Hazırda da evdə təmir tamamlanma işləri aparılır. Çox gözəl evdir. 4 otaqlı evdir. Bura kombi otağı kimi nəzərdə tutulub. Hər tərəfi yaşayış yeridir. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə edilib. 118 saylı marşrut evin yanından keçir. Və birbaşa Koroğlu'ya işləyən avtobusdur. Dəyərli izləyicilərim, evin qiymətində sizlər üçün əvvəlcədən qeyd etmək istəyirəm. 72 min manatdır. Real alıcı olarsa, qiymətdə də endirim mümkündür. Bu evimizin mətbəxidir. Ev 4 tərəfdən də cüddaşla tikilib, kombi xətləri çəkilib. Qazı, suyu, ışığı, evin hər bir şəraiti var. Bu isə bizim qonaq otağımızdır. Əlavə məlumat üçün buyurub zəng edib məlumat ala bilərsiniz. Bu isə uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Aboyları vurulub, polları laklanır. Evin ümumi sahəsi 120 kvadrat metrdir. Və qiymətini bir daha qeyd edirəm. 72 min manat. Real alıcı olsa qiymətdə indirim olacaq. Bu da evin sanitar qovşağı. Evdə işıqları yanmadığına görə biraz qaranlıq düşübdür. Yəni buna görə yəqin ki, üzrlü hesab edərsiniz. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.